Salam, hər vaxtınız xeyir. Etibarlı xəbərin ünvanı ATV Xəbərdə. Xoş gördük, ən son məlumatlarla qarşınızdayıq. Öncə anonslar. Rusiya sülh məramlılarının yerləşdirilməsi Azərbaycan ərazisində qanunsuz erməni silahlı birləşmələrinin çıxarılması ilə paralel aparılmalıdır. Azərbaycandakı Rus icması üçtərəfli sazişin bəndlərinin icrasına çağırış etdi. Volodymyr Zelenski İstanbulda keçirilən danışıqların növbəti raundundan müsbət siqnallar aldığını açıqladı. Döyüşlər isə davam edir. Ərzaq məhsullarının alınmasına dair yeni mexanizm müəyyənləşir. Yeni qaydalar hansı dəyişiklikdən xəbər verir? 1918-ci il martın 30-undan aprelin 3-ünədək Bakı, Qarabağ, Naxçıvan, Zəngəzur, Şamaxı, Quba, Xaçmaz, Lənkəran, Salyan və digər yerlərdə azərbaycanlılar soyqırıma məruz qalıb. 10 minlərlə azərbaycanlı qətlə yetirilib. Tarixi abidələr, məscid və qəbirstanlıqlar dağıdılıb. 104 il əvvəl baş verən mart qırğınları radikal millətçi ermənilərin azərbaycanlılara qarşı irqi, ayrı seçkilik və etnik təmizləmə siyasəti əsasında əvvəlcədən hazırlanan və qəddarcasına həyata keçirilən siyasətidir. Erməni millətçilərinin xalqımıza qarşı törətdikləri vəhşiliklər bütün bəşəriyyətə və insanlığa qarşı qanlı cinayətdir. Bu qanlı tarix qısa fasilələrlə bütün 20-ci əsr boyu təkrarlanıb və aşkarlanan faktlar erməni faşizminin məkirli əməllərinin real təsdiqidir. Xalqımız məruz qaldığı etnik təmizləmənin terror və soyqırma aktlarının ağrı acısını unutmur. Azərbaycanlıların soyqırımı gününün yad edilməsi azərbaycanlıların qırğın və etnik təmizləmələrə məruz qalması barədə dünya ictimaiyyətinin məlumatlandırılmasında mühüm rol oynayır. Tarix ermənilərin azərbaycanlılara qarşı törətdiyi soyqırımının izlərini silməyib. Xocavənd rayonunun Edilli kəndində tapılan kütləvi məzarlıqdan sonra Xocalı rayonunun Fərrux kəndində də insan qalıqları aşkarlanıb. Kütləvi məzarlıq izləri hərbçilərimizin Fərrux kəndi ərazisindəki mövqelərdə apardığı qazıntı işləri zamanı üzə çıxıb. Xocalı rayonunun Fərrux kəndi ərazisində insan qalıqlarının aşkarlanması ilə bağlı bəzi məlumatlar ortaya çıxıb. Məlumatlara əsasən aşkarlanan qalıqların 1-ci Qarabağ müharibəsində Fərrux yüksəkliyi və eyni adlı kənd uğrunda gedən döyüşlərdə şəhid olmuş şəxs və ya şəxslərə aid olması ehtimalı olduqca böyükdür. Faktla bağlı müvafiq araşdırma və dəqiqləşmələr aparılır. 104 il keçməsinə baxmayaraq xalqımıza qarşı yönələn qanlı soyqırım unudulmur. Bugün Qubada soyqırım ümumbəşəri cinayətlər kontekstində yeni baxış mövzusunda elmi praktik konferans başlayıb. Yeni Azərbaycan Partiyasının təşkil etdiyi konferansın işi barədə ətraflı birbaşa bağlantıda olan bölgə müxbirimiz Elnur Teymurov məlumat verəcək. Elnur, salam, konferansda nələr müzakirə olunur? Buyur. Salam, hər vaxtınız xeyir olsun. Bəli, biz sizi Qubadan salamlayırıq. Hazırda Qubada 31 mart soyqırımla bağlı Yeni Azərbaycan Partiyasının təşkilatçılığı ilə elmi praktiki konferans öz işini davam etdirir. Konferansın keçirilməsində əsas məqsəd əlbəttə ki, həm ölkə ictimaiyyətini, həm dünya ictimaiyyətini 104 il öncə həyata keçirilmiş bu soyqırım aktına diqqət çəkməkdir. Və tədbirdə hazırda Yeni Azərbaycan Partiyasının mərkəzi aparatının rəhbərliyi, o cümlədən gənclər birlikləri, bundan başqa veteranlar şurası, həmçinin Milli Məclisin deputatları iştirak edir. Biz hazırda Milli Məclisin deputatı Hikmət müəllim baba oğluna yaxınlaşırıq və ondan konferansın gedişi ilə bağlı məlumatları öyrənəcək. Xoş gördük Hikmət bəy. Konferansla bağlı istərdik, bizə məlumat verəsiniz. 31 mart Azərbaycanlıların soyqırımı günüdür. Çox təəssüf ki, Azərbaycan xalqı zaman-zaman erməni vandalları tərəfindən soyqırımına məruz buraxılıbdır. 1903-cü ildə, 1898-ci ildə, 1905-ci ildə, 1918-ci ildə və nəhayət 1992-ci ildə Azərbaycan xalqına qarşı soyqırımı törədilibdir. Ona görə də Yeni Azərbaycan Partiyasının qurucusu Ülöndər Heydər Əliyev Azərbaycanlıların soyqırımının anım gününün təsis olunmasından bağlı
sərəncam imzaladı 1996-cı ildə və biz bugün hazırda soyqırımının törədildiyi ərazilərdən birindəyik. Biz bilirik ki, Qubada, Şamaxıda, Lənkəranda, Azərbaycanın digər ərazilərində, Azərbaycanın cənub bölgələrində bu cür soyqırımları törədilibdir və Qubada aşkarlanan kütləvi məzar da bir daha erməni vandalların necə vəhşicəsində Azərbaycan xalqına qarşı törətdikləri soyqırımımızın bariz nümunəsidir. Heydər Əliyev fondu tərəfindən soyqırımı abidəsi ucaldılıbdır Quba şəhərində. Və hazırda tarixin yeni mərhələsində əldə etdiyimiz tarixi zəfərdən sonra bir daha soyqırımı qurbanlarının anılması və bir daha bu həqiqətin yenidən dünyaya çatdırılması zərurəti var. Çünki Azərbaycan Prezidenti Müzəffər Əlibaş komandanımız dedi ki, biz ermənilərlə sülh bağlasaq belə gələcəkdə nə baxsa, amma biz Xocalı soyqırımını əslə unutmamalıyıq. Bax, Qubada törədilən soyqırımı da məhz elə soyqırımlarından biridir. Biz bunu unutmamalıyıq, unutmayacağıq. Ona görə də Yeni Azərbaycan Partiyası bugün Quba rayonunda belə bir anım mərasimi həm də konferans təşkil edibdir ki, bu konferansda bir daha Azərbaycanlılara qarşı törədilən o soyqırım faktları səsləndirilsin, bir daha tarixi keçmişimizə qayıdaq, milli yaddaşımızı yeniləyək. Gördüyünüz kimi tədbir iştiraklarının böyük əksəriyyəti gənclərdən ibarətdir. Yəni, dostumuzun, düşmənimizin kim olmasını tanıması baxımından bu çox əhəmiyyətlidir. Bax, burada iştirak edən gənclər də bu milli yaddaşımızın varisliyi kontekstində Azərbaycan xalqının necə erməni vandalizminə qurbanı olduğunu bir daha onlar da görsünlər, dərk eləsinlər. Şübhəsiz ki, burada digər məsələlər də müzakirə olunacaq. Burada Xarici Nazirliyinin nümayəndəsi çıxış edəcəkdir, burada tarixçilərimiz çıxış edəcəkdir, burada sosioloqlarımız çıxış edəcəklər, burada xarici ölkə səfirlərinin nümayəndələri çıxış edəcəklər. Və bütün bunlar erməni vandalizminin dünyaya çatdırılması baxımından, törədilən soyqırımı həqiqətlərinin bir daha dünyaya çatdırılması baxımından dünya necə aktual idisə, bugün də o qədər aktualdır. Çünki bugün dünyanın yaddaşı bəzən çox qısa olur. Bugün bəzən bizim zəfərlə bitən vətən müharibəmizdən sonra bəziləri hesab edirlər ki, elə ermənilər zərər çəkəndilər, elə ermənilərlə dərhal sülh bağlamaq lazımdır. Əlbəttə ki, Azərbaycan bunu istəyir. Ancaq bu faciələrdə unutmamaq şərtindən qoyub bir daha bütün dünya görsün ki, biz necə qəddar, necə vandal, necə barbar bir düşmənlə üzvə olmuşuq. Necə ki, 30 il Azərbaycanın ərazilərində barbarlıq törətdilər, mədəni irsimizi, maddi irsimizi dağıtdılar. O şəkildə də tarixin keçmişindən gələn bizə qarşı soyqırımı hadisələri ilə erməni vandalizmi barizdir. Təşəkkür edirik, Hikmət müəllim. Onu da qeyd edim ki, konferans çərçivəsində müxtəlif mövzularda çıxışlar olub və sonda konferans iştirakçıları tərəfindən birgə bəyanatın qəbul olunması gözlənilir. Bizdən hələlik bu qədər. Buyurun, söz yenidən sizdə. Elnur, təşəkkür edirik. Ətraflı məlumata görə konferansa da işində uğurlar arzulayırıq. Davam edirik. İtaliyanın İrəli İtaliya partiyasının senatdakı siyasi qrupunun rəsmi internet səhifəsində həmin partiyanın üzvü senator Urania Papatheonun Ermənistan tərəfindən üçtərəfli bəyanatın müddəalarının pozulmasını pisləyən və Azərbaycanı dəstəkləyən açıqlaması dərc olunub. O, Ermənistan Silahlı Qüvvələrinin qalıqları tərəfindən Qarabağda bir neçə gün əvvəl sabotaja cəhd edildiyini bildirib. 2 il əvvəl Qarabağ münaqişəsinə son qoyan üçtərəfli bəyanatın müddəalarının Ermənistan tərəfindən pozulmasının çox acınacaqlı olduğunu qeyd edib. Senator həmçinin vurğulayıb ki, Ermənistan silahlı qüvvələrinin qalıqları və qanunsuz erməni silahlı qruplarının Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazilərindən çıxarılması çox vacibdir. Bu açıqlama İtaliyanın aparıcı xəbər agentliklərində də yayımlanıb. Üçtərəfli sazişin 4-cü bəndinə görə Rusiya sülhməramlılarının yerləşdirilməsi Azərbaycan ərazisində qanunsuz erməni silahlı birləşmələrinin çıxarılması ilə paralel aparılmalıdır. Təəssüf ki, bu bənd hələ icra olunmayıb. Bu fikirlər Azərbaycandakı Rus icmasının Qarabağ regionundakı vəziyyətlə bağlı yaydığı müraciətdə yer alıb. Müraciətdə qanunsuz erməni silahlı birləşmələrinin Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində törətdiyi
təxribat pislənib. Həmçinin qeyd olunub ki, Azərbaycanın etnik Rus əhalisi Prezident İlham Əliyevin ölkənin sosial-iqtisadi inkişafına, müdafiə qabiliyyətinin artırılmasına və beynəlxalq sülhə yönəlmiş siyasətini dəstəkləyir. Sənəddə 44 günlük vətən müharibəsində bütün millətlərdən olan Azərbaycan əhalisinin, o cümlədən Rusların vahid dəmir yumruq ətrafında birləşərək düşməni darmadağın etdiyi vurğulanıb. 2020-ci ilin 10 noyabrında üçtərəfli sazişin imzalanmasından dərhal sonra Azərbaycanın işğaldan azad edilmiş ərazilərdə quruculuq işlərinə başladığı, Ermənistana da bütün kommunikasiyaların açılmasını təklif etdiyi xatırlanıb. Azərbaycandakı Rus icması üçtərəfli sazişin bütün bəndlərinin icra edilməsinə və Rusiyanı qanunsuz erməni silahlı birləşmələrini Azərbaycan ərazisindən çıxarmağa çağırıb. Təhsil Nazirliyi işğaldan azad olunan ərazilərdə məktəb tikintisi ilə bağlı məlumat yayıb. Qeyd olunub ki, Şuşa və Ağdam şəhərlərində 960 şagird yerli məktəblərin tikintisi davam etdirilir Zəngilan rayonunun Ağalı kəndində. Həyata keçirilən Ağıllı kənd layihəsi çərçivəsində isə 288 şagird yerli tam orta məktəb inşa olunur. Bundan başqa Cəbrayıl və Füzulidə 960 yerli tam orta məktəbin tikintisinin, Suqovuşan qəsəbəsində isə 144 şagird yerli məktəbin əsaslı təmirinin layihə simeta sənədləri hazırlanır. Səhər saatlarında Ukrayna paytaxtı yaxınlığında yenidən partlayış səsləri eşidilib, Donetskdə isə çox mərtəbəli yaşayış binası atəşə tutulub. Bu arada Prezident Volodimir Zelenski İstanbulda keçirilən danışıqlarla bağlı fikirlərini bölüşüb. Rəsmi Kiyev Ukraynanın ərazi bütövlüyü və suverenliyi ilə bağlı heç bir güzəştə getməyəcək. Bu açıqlama ilə Prezident Volodimir Zelenski danışıqların İstanbulda keçirilən növbəti raundundan sonra çıxış edib. Dövlət başçısının fikrincə Rusiya nümayəndə heyəti tərəfdən gələn siqnalları müsbət hesab etmək olar. Kiyev və Çernigov istiqamətlərində hərbi fəallığın azaldılması ilə bağlı açıqlamalara isə hələ ki inanmaq olmaz. Ukrayna prezidenti danışıqlar prosesini davam etdirəcəklərini və nəticə əldə ediləcəyinə ümidvar olduqlarını bildirib. Zelenski rəsmi Kiyevin real təhlükəsizlik təminatı istədiyini vurğulayıb. Ukrayna prezidenti Rusiyaya qarşı sanksiyaların ləğvi məsələsinə toxunub. Müharibə bitməyənə, bizə aid olanı geri qaytarmayana və ədaləti bərpa etməyənə qədər sanksiyalarla bağlı məsələ qaldırıla bilməz. Döyüşlərə gəlincə səhər saatlarında Kiyev ətrafında yenidən partlayış səsləri eşidilib. Qostomel, Buça və İrpendə döyüşlərin getdiyi bildirilir. Donetskdə çox mərtəbəli yaşayış binası atəşə tutulub. Bəzi kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə 2 nəfər həlak olub. Novomixaylovskiyə aviazərbə endirilməsi ilə də bağlı xəbərlər yayılır. Xerson vilayətinin bir sıra rayonlarında yenidən partlayışlar baş verib. Mariupolda isə vəziyyət dəyişməz olaraq qalır. Küçə döyüşləri davam edir. Şəhərdə 10 minlərlə sakin qalmaqdadır. Fərda Abbasova, ASTV Xəbər. İndi isə dünyada baş verən digər hadisələrə nəzər salaq. Bugün səhər saatlarından etibarən Ərəb koalisiyası Yəməndə hərbi əməliyyatları dayandırdığını elan edib. Qərar Ramazan ayında ölkədə sülhün bərqərar olması, təhlükəsizliyi və sabitliyin təmin edilməsi ilə əlaqələndirilib. Koalisiyanın sözcüsü Türki Əl-Maliki Körfəz Əməkdaşlıq Şurasında keçiriləcək danışıqlarda hərbi, siyasi, humanitar və sosial məsələlərin bərpası da daxil olmaqla 6 istiqamətin müzakirəsini planlaşdırdıqlarını bildirib. Həmçinin humanitar dəhlizin açılması təklif olunur. Əl-Riyadda bugün başlayacaq danışıqlar aprelin 7-sinə qədər davam edəcək. Kongo Demokratik Respublikasında Birləşmiş Millətlər Təşkilatına məxsus helikopter qəzaya uğrayıb. Hadisə nəticəsində azı 8 nəfər həlak olub. Yerli kütləvi informasiya vasitələrinin məlumatına əsasən həlak olanlar Birləşmiş Millətlər Təşkilatı sülh məramlarıdır. Onlardan 6-sı Pakistan, digərləri isə Rusiya və Serbiya vətəndaşıdır. Şimali Kivu əyalətinin qubernatorunun sözçüsü bildirib ki, sülh məramları daşıyan helikopter Mi-23 adlı üsyançı qrup tərəfindən vurulub. Qeyd edək ki, 2 gündə ölkənin Şərqində bəzi bölgələrdə nəzarəti ələ keçirməyə çalışan Kongo ordusu ilə Mi-23 üzvləri arasında şiddətli qarşı durmalar baş verir. Meksikanın Morelos ştatında yüngül mühərrikli təyyarə supermarket binasına çırpılıb.
Qəza nəticəsində təyyarənin göyərtəsində olanlardan 3 nəfər ölüb, 4 nəfər xəsarət alıb. Təyyarə supermarketin divarını yararaq yerə düşsə də yanğın qeydə alınmayıb. Çin Tianpin 2 seriyasından olan növbəti 3P2 orbitə qaldırıb. Bu barədə Çinin Aerokosmik Elmlər Korporasiyası məlumat verib. P2-ləri orbitə Chang'e raketi qaldırıb. Bu P2-lər vasitəsilə atmosferin yuxarı qatlarının öyrənilməsi nəzərdə tutulur. Sudan ödənişli istifadə qaydaları açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən bildirilib ki, su və su təsərrüfatı obyektlərindən, su anbarlarından su götürən hüquqi və ya fiziki şəxslər tərəfindən suyun həcminə görə ödənişlər həyata keçiriləcək. Eyni zamanda su təsərrüfatı sahəsində fəaliyyət göstərən qurumlar arasında da sudan istifadə ödənişli olacaq. Suyun həcminə görə ödənişlər illik su təsərrüfatı balansının göstəriciləri üzrə təhlillərin nəticələri nəzərə alınmaqla tariflər əsasında hesablanacaq. Sudan istifadə haqqı onun keyfiyyəti, təyinatı və su təsərrüfatı obyektlərinin texniki səviyyəsi suyun götürülmə, nəqledilmə üsullarından asılı olaraq differensiallaşdırılacaq. İstifadəsi hamı üçün mümkün və açıq olan su obyektlərindən çimərli, qayıqla gəzinti, idman, həvəskar balıq ovu, malqaranın suvarılması, texniki qurğulardan istifadə etmədən su götürmə ödənişsiz olacaq. Dövlət tərəfindən ərzaq məhsullarının alınmasına dair yeni mexanizm müəyyənləşir. Bu, dövlət müəssisə və təşkilatlar tərəfindən ərzaq məhsullarının mərkəzləşdirilmiş iş qaydada dövlət büdcəsinin vəsaitləri hesabına satın alınması qaydasındakı dəyişiklikdə əksini tapıb. Elektron kənd təsərrüfatı informasiya sistemində ərzaq məhsullarının dövlət sifarişi ilə satın alınması elektron portalı alt sistemi yaradılır. Ərzaq məhsullarının satıcıları məhsulların növü, qiyməti və miqdarı barədə məlumatı hər il sentyabrın 1-nədək ərzaq məhsullarının dövlət sifarişi ilə satın alınması elektron portalında yerləşdirəcəklər. Etibarlı Xəbərin ünvanı ASTV Xəbəri izlədiniz. Efirimizi isə Oxuyur Vətən konsert proqramı davam etdirir. Bizimlə qalın, hələlik.